Murad'ın atası telefon hattındadır. Raul Bey, hoş gördük sizi. Hoş gününüz olsun. Ayın 25'inde oğlunu sardı olubdu. 25'inde imtihandaydı da. İmtihandaydı. Bakı'da, öyle mi? Yok. Beylerbeyi'nde imtihandaydı, burada. İndi siz danışın, kızı hara çağırın. Eğer Bakı'da imtihanda olubsa, o bəs nətər 24'ü danışıbdı kızla, 24'ü gecə. Fakt o danışıb neftçilər söhbəti ki, gələrsən neftçilərə. O kız da gidip neftçilere senin oğlun telefonu söndürüp, kız görüp ki bu oğlan kız aldanıbdır. Oğlunuz hakikaten size zeng eliyip dedi ki ben bu kızı eve getiririm ve siz de ondan imtina elediniz. Yok öyle bir söhbət ol. Uşaq değil bu. 17 yaşı var. Uşaq değil bunu görseniz hiç o yaşı vermezsiniz. Murat'tan başka oğlanla danışıp yayın. Yok hanım, danışmıyor. Yalnız Murat'la mı xayiş edin? Bəli, çünkü bu uşağı bir günlük yazıb. O günlüğün içinde sırf Murad'a ait sözler yazıb. Ne yazıb o günlükte, neler var? Yazıb ki, Murad deyirmiş ki, mən Murad'a dedim ki, bəs mənim atam dünyasını değişib. O da deyib ki, mən sənə ata qayğısı verəcəm. Bəs övladımız olsa adın, yəni atanın adı Mehman qoyacağım. Bu uşaq da atasına çox bağlı uşaq olub, həddən artıq. Aftası dünyasını değişenden sonra bu uşaq kekələmə tutub, dili kekəlir bunu danışanda. Raul kişi eşidin, ay Raul kardeş, eşidin. Ne bileyim, ev işlerinde sənə kömək eləyəcəm. Bu uşağın başını pişirib bu adam. Murad'ın ona atasının unutturacağını... Yok, indi bayağı qohumlar da gelmişdi. Mən de otuzdurdum, biz sağa da çağırdık. Deyib bala, heç nədən qorxma. Nə var atıq denən bizə kömək elə də. Bu elə belə şey deyil, uşaq etirdi. Dedi ki, gizli dəfə danışırım olur, sonra amma orada Aysel adında onun rəfiqəsi var imiş o kızın. Aysel adında rəfiqəsi, aha. Hə, o dostunun da qardaşı bu kızı istəyirmiş diyor. Aha, Aysel'in qardaşı. Bəli, hələ hətta buna Aysel deyib ki, o səni öldürə bilər, nə ara bilər, belə bir söhbət ediblər, nəsə, açıq bilmirəm də tam orası. O söhbət oldu, ondan sonra dedik ki, vardır, gidin siz o Aysel kimdir də? Bir dəqiqə, xanım, Aysel adında rəfiqəsi var Məryəmin? Xeyr, yoxdur.